Bakının Yasamal rayonunda yanğın hadisəsi baş verib. Hadisə Zahid Xəlilov küçəsi 137 ünvanında yerləşən istirahət mərkəzində qeydə alınıb. Yanğın obyektin havalandırma sistemində başlayıb. Əraziyə Yasamal rayon yanğından mühafizə xidmətinin əməkdaşları və 2 yanğın söndürən maşını cəlb olunub. Alovun qarşısı qısa zamanda alınıb. Xəsarət alansa olmayıb. Yanğının baş vermə səbəbləri isə hazırda araşdırılır.